Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Aa, o göy nədir, o göy nədir? Open the airdrop first. Open draw airdrop! Getdi airdrop ha! Let be the first one. Amık, 10 dəfə vurdum onun başına, 10 dəfə! Gəlin airdropa, gəlin arxamıza, gəlin arxamıza, boş verin hamısını, airdrop. Medkit, pulsuz. Sizinlə qəşə şeylər. Airdropu ilk açan sən ol. Hə də, ilk açmasaq adamlar yav açacaq onu, adamlarla döyüşməli olacaq. Ay, sağ ol. Gəl nə, mən adamlara da bölüşmək istəmirəm dropumu. Qaçamıram mən şey, çünki yorulmuşam. Gəlin, ə, mən də yoruldum, gəlin, gəlin, gəlin. Əslində çatdılar yenə. Mənə, bana silah lazım. Gəl, atın. Allah, çatıblar, sən öl. I fucking shit. Qaq, bir dən molotov atıram bura. Qaç! Körpünsün dəstə. Ala, Mak, dedim axı molotov atıram. 20, 19, 18. Qaldır onu. Ay, var ya. Ala. Ay, var ya. 5, 4, 3, Mak öldü. Aa, öpürəm. Düz axır. Aa, 1 saniyə qalmışdı. Millət, adamları öldürmək lazım, çünki dropun içindən şeyləri götürüblər bunlar. Bir dəqiqə, gəlirəm. Birindən götürmüblər, biri durur, birini açırlar. Ay, sağ ol, ay, sağ ol, indi... Ay, da septimi sağaltdım. Öpürəm. Oh, öpürəm, burad. Valla, mənim canım nə güzəlidir. Ayda, dedin, çünki istəmirdim sağaltmaq. Qəşək silah var, abi, gəlin burada qəşək silah var. Hanı bu qəşək insanlar, onların şeyini götürüm. Onların meyitlərini göstərim abi, dənə zəhmət olmasa. Onların şeyini göstərdin, Evrop, məcəl, kifayət qədər. Amıq, onların şey hanı, adı nədə o, meyitləri. Və deyir biz onları... Millət, millət qoruya bilərsiniz, mən bir yerə getməliyəm tələ. Burad, sən qoruyan da ölüm mən. Aaa, axı, Black Lives Matter. Aldı mı cavabını? Amma bu yerindən olar kəsəm vəbşi Black Lives Matter-lə. Allah kəsməyəm də yaxşına, ağarım, tənqid edirik biz. Black Lives Matter yox, All Lives Matter. Burası yox, Black Lives. Yəni görək hələ sənin kanalındakilər insanlardan neçə nəfər başa çıxıya zarafatı? Mələt, elə deyirsiniz ki, əslində, yəni All Lives Matter, prosto Black Lives daha çox mələt. Ay, so. Gəlin, gəlin bura, gəlin bura. Ən çox bir siz nə əsəbləşirəm bu oyunda? Çırpıram, çırpıram, döv öldürürəm, axırda da 7 dollar verir. Aa, burada kimsə cüzdənib sütürə başlaymış. Gedək də, gedək evə, dropları da qaytaraq. 4 dənə drop var sumkada. Bir dən qəşək bıçağım var, göyrənc, qutarıbdır, təmir eləməyi bilmirəm. Qutarıbsa tulla zibilliyə düzəlmir o. Əslində təmir eləmək əvəzində atıram onun şeylərin başına, öldürürsün. Ha, upgrade elə, şey elə bilərsən, dismantle elə bilərsən, parçalara bölə bilərsən. Nə ilə? Uyda, burada kamuflaj var, özünü kamuflaj eləsən ki, səni tapa bilməsinlər. Bir də burada bilsəm nə zor var. Nədir? Lucky repair. Ehtimal var ki, sən silahı təmir eləyəndə şey işlətməsin, repairing slot işlətməsin. Eləsin bunu. Ala, yox da, hər silahın 3 dənə repair slotu var, axı 3-4 dənə məhdud sayda təmir eləyə bilirsən. İt pişik elə bil ki, olanlar, sahib olanlar gəzdirə bilirdilər. Çövə çıxa bilirdim, yəni icazı verirlər 15 dəqiqə. Hə, gəlin arxamca. 15 dəqiq it. Yarım buraqlarında nəsələ it pişik gəzdirmək, yəni icazı verirlər. Gəlin arxamca. İndi də operativ gərarcaqdan şey çıxı xəbər ki, öz heyvanlarınızı gəzdirib qutarandan sonra qonşuya da gəzdirmək üçün vermək qadaq. Hə? Doğrudan da, qısaca, o qanunun şeylərindən sonra ki, icazı var. Mənim dostum var, onun iti var da, şey lifti, adı nədir o? Deyir ki, bəs sadə 5 manata verəm gəzdirməyə.
evlə. Yəni indi birazdan sonra deyəcəklər ki, şey itlərə xüsusi icazə alın sistemdə. Xüsusi şey mesaj 8102. Yox, de itin markasını, itin götünü çək, başını çək, göndər qan gərə. İcazə nöqtə neçə, nöqtə netə şeyləsinlər, icazə versinlər. Allah hara getdi ya, uzatdı və başqa yerə getdi ya, dayan. Şəxsən mənə hələ də inandıra bilmərsən ki, sənin dostun ağlarını deyil. Babaş, mən sən vuranda sənin canın gedirdi dəqiq. İndi mən septem vurdum, heç nə olmadı. Nəhəm valla, yəni 11 əmsən arxamca hiç sarı qaçsız. Sarı nöqtəyə getməyinim, biz evə gedirik ki dropları verir. Mən sənin dağınca gedirəm, ay çınmaşdik. Hə, alasan. Siz niyə haradasınız? Bir də evə demədiniz gedirik, harada? Gör hansı evə gedirik də, xəritədə mavi nöqtə qoymuşum. Hey bla. Qunla məzələnmək istəyirsiniz, ələnmək istəyirsiniz qunla. Kimlə bununla? Bu kimdir? Bu. Qun. Yaxşı, boş ver. Elət, niyə mən atdız elə? Mən də deyirəm bu evə yaqın gəlir. Amma buna yuxarı çıxmaq olmur. Oran necə getdiniz belə pis çıxmasın? Pis çıxır. Amma qura çıxmaq olmur, ey. Qoymur çıxmağa. Olmur abxod eləyək, olmur abxod eləyək, yaxşı. O bilə az qala yıxılmışdım ha. Kondisionerdən yapışdım son vaxt. Gəlin, burada qutu var. Mən gəlim sənin yanındayım. Qırıldı bilə. Bu səs hardan gəlir? De, aruji slomunu ala, slomunda. Hırını basa saxla, təmir elə də. Ox yer, doldu silahım. Maçete. Maçete, ay da, ma qayka verdi. Qay içini kritik verdim ha. Ala, tüpürür o, ayağında tüpürür. Kim tüpürür? Brat, baba şardasın. Öldürəm. Ala! Oh, nə qəşə götü var. Oh, qaz götürdüm, sağ olsun. Elektronika, öl. Uyda. De, öl! Qəşə şeylər tapdıq ha, burada öz aramızdır. Xoşun gəldi. Ha, gəlin görüm arxamıza. Brat, sən indi maçet verdin, mazibil verdi, da başa düşsən. Maçet vermədi, mənə nəsə qarmaq verdi. Burası çox babat bir şeydir, daya özü qiyməti bilsəm neçədir, 3000. Biz bu stolbeyinə çıxdıq. Mırta. Mənim oyun başlayandan bəri 8-cə mümkün var, aha nəsə bir şey gəldi. Ya adam xilas eləmək, ya da nəsə onun. Amma mikro, şey, keçdə fanarik nəsə bir şey. Ay sənsən, dedin keçirdim. Gəlin bura maqazindir, girin maqazindən bir iki şey alın. Oh, military shovel var burada. Nə, sigaret sən satırsan. Sigareti sən satırsan. Hani, harada sata bilə mən sigaret, yoxumdur. Avat, bilirsən, ondan sonra sigaret. Dragatsan station eləmir də, onsa lazımdır bizə döyüşdə, satın da. Haa, sat. Limited nə verirsən də, limited nə var? Fluorescent maş, şurup nədir? Mişoçik nədir, brat, mişoçik nədir? Sat getsin. Dəqiq, hamısını. Hamısını. Fluorescent məndə var məndə. Amma qoymur, ey. Qoymur satmağa. Niyə? Satmısan, nə xəbərin yox. Deyəsən, satıcının pulu qutarıb. Ala, yox, hələ şey olmur. Amma məndə var ondan. Fluorescent maş, şurup nədir? Lan. Sat geçsin. 5 tanesini sat. Karol, aa, mende de var, mende de var. Kulaq aç. Karol Titan Çempion Gaiçnik Gaikai kimi bir şey var, nastroyki. Onu satmayayım elə. O sənindir. Təmir eləmək üçün satma. Onlar gücləndirmək üçün silahı. Onları mən istifadə edəmirəm, nə tər hələdir. Sat geçsin. Su lazım olmayacaq bilər satdım. Kofe xoşlanmıram, çay xoşlanmıram. Survivor died, ha? Survival var imiş, öldü. Rəhmətli yox. Amıq, bunu necə qoyum şeyə? Sumkamdan istəyirəm, aparım, avot qoydum şeyə. Biz indi gedirik evə, şey, dropları verək. Droplardan sonra Quadermaster-də nəsə təzə şeylər açılır. Sən nətərə çıxdın ora, mən ora çıxamıram.
Sağ, ha, yok, yan tapdım. Tərəfdən. Tapdım, tapdım. Bir də ki, bir deyil, harada hara çıxmışsınız? Söz, sən bir şey tapdım. Qardaş, haradasınız? Mən ümumiyyətlə xəritədə. Allah, mən nələrsə craft edirəm. Çox güclü silahlar craft edirəm. Eləmişəm üzə daha doğrusu. Ah, ah, ah. Ah! Yenə öldünüz Allah, siz nə günlər? Ay, durduq, yedə bir də baxıram. Fırınca vur, qalxım kömək edim də. 15 saniyə. Ola biri də. Amma kıfı... Ola biri də, mən nə qayrım, yanımda da axı. Amma dön, bir dənə fırını vur, dön, bir dənə fırını vur, tez 3 saniyə, 2 saniyə. Şu, əsas. Spet elədim bura. Ola, o da meydi düşdü o tərəfə, getdi, nəysə. O ***lar niyə belə gəldilər? Ay bilə, gəlin burada şey var, loot var. Harada? Yenə biri var, ha. Var, öldür də, brad. Baba alkohol, çıkıyor. Sigaret. İzolent. Nəm nə? Gəlin arxamca. Nədə mənə döydülər, qoymayan. Öldüm, uğraş döldürəm mən. Brad, qaç oradan, qaç, qaç. Qaçdın oradan, ümid eləyirəm. İndi biz sənə gələm. Çünki biraz. Amax, sən düz arxandan gəl, Amax, arxandan, arxandan. Bax, problem də ondadır ki, 2 nəfərdir. Amax, qaç da oradan. Prosta qaç. Ala, gəlin, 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 qaçın prosta. Parkur nə üçündür bu oyunda? Zombidən qaçmaq üçün. Amax, mən qorxuram ki, babaş ölər birdən. Babaş oradan qaç da, mən də sənin. Mən qaçdım. Babaş mənə qoyub həmişə qaçıbdı, təkcə. Mən niyə babaşındır? Prosta qaç, prosta qaç. Sən faç, babaş, başa ol. Hər şeyim sən mən qoyub qaçıbsın, mən niyə sənin tərəfini saxlayım? Biz hara gedirik imində? Zombinim, a, gedirik şeyə də, böyük evə, lap birinci evə. Haa, şey olan yerə ki, gedək Quadrmaster-ə. İşıqı zadı qoşmursuz, siz həmişə mən eləyəm bunu. Yox, qoşmuşuq, lazım deyil, faydasızdır. Nəsə var? Haa. Evlə, gözümə nəsə girdi. Onca bu yenə heç olmasa da dedi ki, babaş arxanda falan da nəsə də heç olmasa. Sevdim. Hə, gələcək. Ay səni qancı. Brat, brat, sənin o survival skill-lərinə inanıram da, brat. Rəmi. Yaxşı. Alaq burada nəsə var. Arxamda 2 dəli qaqaş gəl. Qucaqlayarsın. A, prosta qaçın, mən qaçıram, sizin yerinizdə olsam elə olar. Ay, sabah babaş tutdu temanı. Maqardadır. Arxada. Mən bildim, siz o tərəfə gedəsiniz, o ora getdim, bir də baxdım ki, yox, siz başqa yerdəsiniz. Göyə, göyə, brad, göy nişana, göy nişana. Yolda göbələk tapsan, yıx. Aaa, zarfat siz, bax, heç dümdüz gedirəm, baxma, zibiləşirlərini eşəliyin, aydın. Bax, burada bu şeylər var, herb var. Herb lazımdır, herb tapsaz deyin yığım. Ana. Trava. Trafqa nəmlə, trafqa. Ot, brad, ot, otdan qəşə şeylər düzəldə bilirəm mən. Bax, amma sadə. Ya, şey düzəldə bilirəm, qəşə şey düzəldə bilirəm. Olaq, mordan gəldi, mordan gəldi, sən kimsən? Qaçırdıq bə, nə oldu? Ala, ala, nə bədə gəl. Brad, mən ot gördüm, ot istəyirəm. Yaxşı gedək, otsa da lazım deyil. Ot burada qanunu deyil, bro. Ay gözlüyün görmə, buralarda görə bəlkə nəsə var. Yox, yox. Heçdən, qaçdıq. Bu brizin içində də heçdən yoxdur. Neydi, ala, bura ev deyildi, vaxtı ilə. Aşağı nə düşdünüz? Bu tərəfdə, Dave, gəlin. Ola, buna bax, buna bax. Zombi üstünə düşdüm. Lətə deyirlər, sifətinə oturdum. Hə?
şeysin. Ala bura şeyin evdi ya, bu xiyarın o birisinin. Aaa! Reisin. Mən sərdəyim, səbiş qaldı. O evlə, babaş. Həm. Allah biz niyə... A, drop! Drop, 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 gəl ana Xamza. Mütləq, qaçdıq. A, dətmaq. Drop, bəylə, drop, tez, tez. Reisə verərdik sonra da, la. Yo, yo, 5, bir yerdə verək. Hamısını. Geliştim, ola gedem. Ola ne kadar zombi var arkamızda. Axırıncı dəfə kadar zombi Walking Dead'da görmüşüm. Walking Dead dolar, brato. Ay sənin ingilis. Sorry for my bad England, man. Gəlmi belə eşkim. Mark, fikrini yayındır zombilərin. Ay, gəldim. Flare götürdük. Brat, eşkim gəlməyib, uğurlu drop idi. Prosta flare götürmüşəm, flare'ini indirəm, mama maraqlı. Ay da sənə səbə attım yenə bilmədən, çəkir qabağımdan da, bütün metriklərim sağa gedir. Gəl babaş, gəl sən də dropları götür, mən zombilərin başını qatıram, dava gəl. Fuck you da septim. Öpürəm. Haradan baxa biləm neçə metrikim var. İni vurdum, baxa bilmirəm. Axta bura, güreğin altında, canavın altında pulus var, baba. Canım yoktu axı, canım harbi göstereyim, mende canımı gösteren yeri yoktu. Avot. Canım, aa 3 tane herhalde. Abi, yakin drop'un içinden çıxdın abi, neyse. Gəlin arxamca. İndi ara gedirik. Gəlin, gəlin, Quartermaster'ın yanına. Niye, ben eve qayıtmırdıq dropları vermeye. Hala drop'u vermek için gedirik de, gəl eve gedirik. Arxadaydı axı o. Yo yo, o reisin eviydi, səhv gəlmişik. Yani ben de xeritada gah oranı gösterir, gah başka yeri. Heç ne yok damıq burada. Heç. Survival var, sağaldaq. Niye sağaltmıyor? Getdik. Gəlin bura. Şeydmi? Allah survival karşı hamsını yandırdım. Şimdi bir dakika survivallar ölmeyecek. Allah ölmür yok. Ölmedi sen öl. Sen öl ölmedi çok meden oldu. Sen dirimiller. O military strolling. Bunun baltasını götürmek olmur, öyle mi? Şu da tana, xilas elədik. Elə bu? Ne geçir kümə elədik bunlara? Kəsirsən, ay, əllərini kəsir. Kəstim da tana. Əllərini kəsirsən. Vura bilirik bunları? Yox. Yox, eləmə heç nə. Amma a**a deyirsən, niye mənə vursa qoş? Niye xilas eləyib sonra vursan mən? Kaçaq da. Tak, gözlə davam edirik, yolumuza davam edirik, gəlin. Elə bir süper qəhrəmanıq. Onları yollarında kimi tapdılarsa köməkləyirlər. Onların adı varlılardan oğurlayıb kasıblara paylayırlar. Biz kasıb olduğumuza görə, yəni həqiqətən hayla bir şeydir. Özümüz üçün oğuruyuruq. Kasıb da burada ona görə. Hadi. O zarafatı biz sizlerle işitmiştim. O Amerika'da şey var, piçenye satırlar ki lazım olan uşaqlara vermek için. Pulu. Bir dayda çıxardır 100 dolar verir. Ne kadar şey axır ki Xbox ala bilirdir. Bəs deyirdiniz bu lazım olan uşaqları için deyir. Hada biz lazım olan uşaqlarıq. Bizə Xbox lazımdır. Simpsonlar. Ama qaz da. Xbox'a xilas edirdim deyə səbiş. Mən vurdular. Öpürəm də. Brat, öpürəm. Mən səni öpürəm, brat. Atası Simpsonlar. Gəlin görüm. Loot var burada. Loot var. Şimdi loot. Loot, loot. Loot adamları boş verin.
Ay bləd, şeylərim qırıldı, gözə qoy düzəldim şeyləri. Şeylərin qırıldı. Şeylərim qırıldı. Alqım eləyim. Necə, o ay necə eləyirlər? Amma örgədi bir dənə hə? Brat, heç nə, mouse-la fırlayırsan dəmirin polojeniyasını, A düyməsini sıxırsan ki, fırlasın qıfılı. Qırıldı. Nəyi? Düş qoy açım. Başa düşmədim. Anı sıxırdım, heç nə olmurdu. Qırıldı! Hala düzəldə bilirsən, daha narazıdır. 60 kam var, qırıldı 60 kam. Bıçaq var qəşək burada. Gəh, babaş üzə qoyub gedib bizə. Məlum. Özür ki, babaş. Allah babaşdan çox mən fərqlənmirəm də, mən də elə eləyirəm. Amma indi mən qoyub getdiniz, mən burdan yol bilmirəm ha. Allah, prosta xəritəyə bax. Prosta xəritəyə bax. Yol bilən var, qurbanım. Yol nədir, qurbanım? Yol nədir? Sariyə ondan sonra dedim gedirik. Nəyini mi? 15 min xal verdi. 5 dənə airdrop 15 min xal verdi, brat. Necə verim dropu mən? Necə verim dropu? Prosta F-i vurursan və salam. 6 min verdim ha. Səndə səndə azdır. Amma məndə səndən əvvəl də var idi ona görə. 10 saat sonra. Bax şimdi gəl otlardan tapaq o təbii metkitdən. Alo. Oy. Oldu. Airdrop, airdrop yaxında. Flash to create competition. Hara ilə çıxırıq ora? Dün sınav. Day bilmirəm hara ilə qaçıram. Bu da burada şeylər var, daşlar var. Qayalıqlarla. Çıxdın. Ha. Çıxabı. Çıxıram, nə biləm. Belə gedişlə drop drop çatmayacaq biz. Oy, gəl, gəl, indi buradan. Ola, ola, ola! Nə, dağdan düşdüm, bütün canım getdi. Nə sən öldü? Ay, blə! Bu nə dağ mənasız şeydi? Yenə öldüm mən. Öldün. Mən çıxdım. Mən çıxdım burad. Ay bilə. Düşlər var ya burada. 3 nəfər üzə açıblar, eləm birini öldür onları. Gəllə məndə. Öldür, öldürə bilirsən. Molotov atıram ayaqlarının altına, vəsio. Ya da ki ikinci variant, loot'un öbə ilə götürürük. Bazı skeptik. Burad, sənin yandadılar hamısı. Vsio, götürdüm. İndi bunları öldürək. Öldürək onları. Öldürdüm, mən də götürürüm. Hey, gəl, gəl, hamısı buradadılar, gəl. Baba silahlar var ha öz aramızda. Nə? Burdakı mənim də ha. Burdakını deymə. Ala burdakı saat dedim mənim de. Ayaq üstə qoydum bura. Ondan qəşəşə düzəldəcəm.
götür. Al asağı qəşəb çax verim. Qəşəb çax attım bura götür. Bura bura bura. Bura gəl. Ha gördüm. Bundan qəşəşə cəl də bilirəm mən. O da hardadır gözdə görürəm. Bax bu tana Candy Candy Cutter. Herblə toksik liçer lazımdır. Yaxşı. Sö getdik. Ama bu tarafta loot görmüşdüm. Gedirəm onu da alınca. Baklava gördüm, tapdım, gidim. Ha, halva, baklava. Oh, qavuz tapdım. Qavuz çox vacib şeydir burada. Zombra bir dənə icazə verin, çıxım. Ay, sağ ol. Ayaqqabı şəkli nədir? Ayaqqabı şəkli? Qalxa qalxa gedirəm. Hara qalxıram, nəyə qalxıram bilmirəm. Hara gedir indi? Hara gedir? Hara gedir? Hara gedirik? Mən istirdim herb tapam. Alınmadı. Aa, yine nəsə gəldi. Nə? Görmüsən göydən işarə var. Deyəsən xilas eləməkdir o. Olsun xilas. Ev də var. Ev də var. Aa, trade imiş. Trade, gözdə gəlirəm onda. Bəlkə maraqlı şey oldu almağa. Atırsan. Allaha bunun mağazinə. Uyda, buna bax, bən öyşəyi silahlar. Metal parts. Aa, metal partları. Uy bilə, crowbar özdə 133 daha şey. Minni satıram, minni, minni ver. Nə? Ah, qəşə şeylər var kutunun içində. Hansı kutu, nə? Eşitsən, burada zombilər yaman anqırışır. Ev var da ona görə, evə gedək tam. Harada ev var? Hə, görürəm qabaqda. Mən kırşaların üstündən gedirəm, loot falan olsun. Loot duyum. Allah, nə pis gəlib bu zon. Dedim, haradaydı o sən? Allah, burada loot var. Kimsə help yazıbmış, o da öcə spet eləməyib, yiyiblər. Gəl mən olan yerə, xəritəyə bax. Kofi, mismarlar. Avtobusun içində nə var görək? Olan qədər nə qəşəy? Olan həbs qışqırış onlara. Ay, mən şeylə, eşlə eyni dəyişməyirəm. Nə ilə? F ilə E-ni. Dəyişə bilərsən də onu. Elə incə özə indi dəyişirəm. Options, controls, keyboard and mouse. Haradan? Keyboard.
ilk F olsun ama bu. Şimdi bu kadar. Top da. Ve hiç kim gelmeyip ki? Oy bula. Bütün görmür ama o kadar. Ala bu flare'a flare götürür. Bir poka yaramaraq bu flare. Başta biz yarada bilmirik bura. Ala deyim da sabdan flare hanı? Nəyin var? Flare hanı flare? Yirmi bir dənə flare var. Gedir düzəldər rahat. 5 dənə topdum. Valla yığıram ya bayağıdan uşaqlığım yadıma işte uşaq vaxtı otlar yığırdım kənddə. Onlar özü sağaldırdın, metki düzəldirdin özü. Yox ya, valla o vaxt bilsəydim metki düzəltmək olur. Gözdə metkitlər düzəldim özümə. Yes. Ba, buna deyirlər, Freud'un, yox Freud deyirəm, şey. Hayır, bir tane general var diye. Kimin kanunları? İşin kimin kanunların? Oya. Oh, gözde. Mesela 12 tane medkitim var Burad. Ben dahiyim. Ben dahiyim. Bak ne kadar zon. Çölde. Burad çöle geldim altı. Hamsını çöle çıkarttın sonra kapını bağladın ha. Ha. Neymişsin Burad sen? İkisi kaldı. Neymiş sen Burad sen? İş. Ben de başa çamıram arada FPS drop olur. Table kaçır. Burada nasıl yok? Özü bir xeyr də partladıyor uğraşdırlar. Mutlamaq vardır. Yəqin bu flayerlar gecə işləyir. Ola bilər, çəkir özlərinə hər şey var. Yox. Heç nə eləmir, prosta qoşuram, flayer atıram, heç nə olmur. Gecə deyirəm, gecə bəlkə çək. Bəlkə, hə. Bax, ona inanıram. Ola niyə, bilə sürətlə hərəkət edir, hət? Xəritədə yer var açmadığımız qırmızı evlə. Rahat herb sahəsi təzələndə. Oy bilə. Oy elə bildim sənsən. Ay bilə. Başqadır. Allah zombidir. Mən zombi oxşatdım, öpürəm bura. Allah qaça-qaça gəldi özdə. Öpürəm bura, öpürəm. Allah ürəyim dayandı burada, məzələnmə. Ya diskdə mi yer az qalıb məndə FPS drop olur ona görə. Ya bilmirəm, əlaqəsizdir bəlkə də. Gəh, qabaqda qırmızı sahə var. Açılmağı gözləyən. Və xilas olunası adam da var, hə. Xilas olunası adamdır o yoxsa? Gözə qoy molotov atım, bunlar molotova çox babat gedir. Molotova necə qaldır sən? Alkoqol idi. Ola zombi. Ala get sən də yat, get sən də yan, get sən də yan. Bunlar molotova çox babat gedir ha. Öldürdüm. Onu nə iş edirlər ki? Nə? Nə iş edirlər burada? Prosta nə, məskərləri öldürməliyik. Tapşırıq verir bizə.
Lobos niye yanmıyor ya? Yandılar da canları xeyli gedib. Bunlar tez gec ölür. Uf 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 uf. Yemə məni. Allah rus dilində ay bilə. Ha gördün XP verdi. Allah da öldü, dişləyir, gələn-gələn dişləyir bilə. Bunu niyə belə? Mundar hərəkətdir çox. Nə püsürəşik böyle, dişliyə. Alkoqol tapdım bir dənə, sigaret, alkoqol, yes. Çoxlu molotov. Mən skill götürmüşəm. Craft eləyəndə bir şeyin əvəzində 2 dəfən craft eləyir də, elə 2 dənə eləyir. I like your skill, man. Dağ, hanı burada, natural medkit. Çıxartmıyaq. Bir reyə ver. Gözlə qoyuq, molotov çaldım. Evi düzəldə sonra molotov oynadı. Hala mənim üçün vaxtı yoxdur onun. Şo. Ev vardadır. Gedək. Belə burada xala. Öldü xala. Xala var orada. Xalaya bax. Xala çox şey xaladır. Bayboy xaladır. Amma xəşil oldu. Bunun qapısını adam bağlayır. Ha, ay bilə. Adamı çalın. Düşək. Bağ var lan. Ala bu zombinin təhlil... Şu. Ala zombilər gət bunun üstünə təpiklə vur. Ay sağ, gəl bir de ulduzların da üstünə. Gəl bir de burada da var, burada. Ala nə qışı beset qalıq zadlıq yerdir, belə təmiz sərqəli. Uy bir boşuna qoydum, başı qop. Mən onu deyirəm, çox döşə yerdir. Zombi statüy var burada. Harada? Burada mən olduğum yerdə. Evin içində səndə? Evin içində mən indi şığı qoşuram. Bəyə qardaydı bəs zombi statüyü? Burada, şkafın içində. Bir dəqiqə, sən gördüyü mən... Sən götürəndə kim? Kimizə də sayılır? Yox, ayrı-ayrıdır. Bəl, bildim, başa düşdüm. Məndə bir missiya gəlibdi, bilsəm nə deyir? Nə deyir? O gecə varlıqlar var, onların yuvası var, ged onların yuvasını dağıt. Heç ehtiyac yoxdur, dəfən. Heç yuvasını dağıt. Burada sandıq var. Nərdə? String. İndi nə var? İndi heç bir şey. İndi qabaqda şey missiyası var, onu gedir eləməyə. Nə? Ala burada içəri qapı bağlı şey var. Gözə görüm. Bunu nə tər açmaq olar? Kimyəvi maddələr, okey. Yaxşı, aydındır. Rubens, deməli. Aya, mən burda niyə keçəm buram? Murat, bilmirəm, amma mən elə bir yerə gəlmişəm ki, bu dəqiqə. Qapılar döyürəm. Ha, sən deyirsən, sən orda. Ha, qazin axtarıq. Hə, burda da qazin. Hayır. Mən bundan sonra niyə travel edirəm? Bir dən bir yerə get, mən beynim al. Hə, düzdür. Mən niyə belə hərəkət edirəm ki, uğraşdım. Gəl. Mama ain't happy. Nobody happy. So you better make mama happy. Mama xoşbəxt deyilsə heç kim xoşbəxt deyil. Ona görə çalış mamanı xoşbəxt eləyəsən. O əslində başqa cür deyir. Nə tərəf? O deyir arvadın əgər xoşbəxtsə deməli sən də xoşbəxtsən. Mama deyir ala.
Adam ben de ona diyeceğim. Başka bir şey olmadı. It's impossible. Impossible. This is my special day with mom. It's Mother's Day and it's the most important day of the whole world. Allah ürəyim sıxıldı. Skip vurdum getdi. Bu missiyanı bizə nə veriblər vəbşə? Mən bilmirəm, bu dəqiqə əməlli başda tımcıxıram. Adam not to be in cover bilər nə verib. Sağ ol brat. Shot my. Bu saçımda ben istifadə eləmişdim, yoxdur ha. Gedir rəislə parkda, yoxsa Mother's Day şey eləyək, missiyasını keçək. Gedir də Mother, Mother müqəddəs. Gedək. Gedək. Gələndə bunadır. Deyir, oradan bir dənə ana mahnısı. Şeylə, hanı, hardasan? Şərə qoymuşam, gəl. Eydə. İndi də baba buna Murphy məlumat işləyir. Buna Murphy qanunu deyirlər. Mən götürdüm eynən F-in yerində işdir. Amma üzə öyrəşmişdin ha. Ha, düz tapdım. Ha da ha. Ula ha da çoxlar ula. İndi də demirəm indi də F-ə basıb. Yəni. Tez. Çansam bunu bir parçalayım. Ha, biz indi bu sarı yerə. Alkoqol. Allah, inanmıram ki burada maraqlı bir şey olmuyor ama. Aa, maşının arkasında şey... Babaşka hemen koru. Ha? Maşının arkasında şey var burada. Maşının arkasını açabilirim. Uf, uf, uf. Uf, zəhərləndim. Ha, siz sağ ol. Ha. Polis maşının arkasında qıfıl yeri var imiş. Açmaq olur onları. Dubinka zat, ne olur Dubinka? Sen öl Dubinka. Sən öl, Dubinka. Ambulanslı da olur. Ambulanslı da olur. Ha. Gel bunu sən öldür, mən açıram. Ala. Cundura bax ya. Ala çox. Ala siz nəsiz belə? Uğraşdığa bax ya. Sada faydalı bir şey verin de bu boyda öldürdüm sizi. Pul. Yaxşı bu alınmır. Bu da getmir. Aha yaxınlaşdım. Atsa qaldı bu. Vso açdım bunda. Bunda içində medkit çıxar da yəqin ki. Dedim daha medkit çıxır. Oy uşaq məntiq abidəsi. Sən öl, bu biz neymiş ya? Amma polis şeylərin içində silah çıxır ha. Bax onu biz bizə nə qədər polis maşını buraxmışıq. Okey. Ya burada da açdım. Yenə metki. Aa çatdım ki. Burada nəsə var. Deyir 2 dənə player lazımdır. Sən gəl, sən gəl. Sən gəl. Mazanı tapdım axı mən. Burada nəsə evdə içindən qırmızı tüstü çıxır. Məncə babat bir şey var. Ha yaxşı, get, gəl. Teleport elə gəl. Amma getmişdim, uğraşdım axı mağazaya. You keep pumping red smoke in the air, you're gonna have all kinds of visitors. Red's all I had left. Anyway, you here, so we did the job. Give this envelope to Aziz at the bazaar. Tell him it's from Red. Tapşır ver Zeynep. Verdi de zordu da amık. Red phosphorus lie. I don't know. Ama tam zıttı da. Allah getdi mamaya. Ay çok kurma niye düşmüşsen? Fuck you. Lina this is Crane, are you there? Allah. Sen polisin elinde dubinka var ki amık. Bu yaman dözümlüdür. Allah
Olmaz ya. Öldürtme. Ala yıkıldım ala. Yıkıldın. Polis tübün kasa atağa. Ne bunu deyirik? Ben atıra gibi buluk yapıyor. Ha bildim. Charlie Tape. Aynalar da yok de dayan. Allah burada kapı var imiş, hiç görmemişim. Ne açtım? Açtım. Gel. Mert kim öldürdü? Gotcha. Lan Mert kimse öldürdü bilmiyorum ama. Gözler değil. Sabreli atsanız. Atalım da. Yandır bunları. Allah ben de yıkıldım. Ay bla. Min pointim öldü. Ala kapı gördüm ki şey var. Lock picking yazıp yani kapını açmak. Burada her haradsa kömək lazım değil mi? Burada çoxlu zombiler var. Aşağıda yine. Ha, bilmirəm mən zombi yiyir. Ben de sevmiştim ki yardım yukarıda. Yukarıda şey var abi. Zombilere bakıyı. Açsan sandık, açsan sandıklardan. Aşağıdakı da deyilsə demək qabaqdadır bayaq iki kimi. Hala buradadır, gəl bura. Qoruyum. Qoru brat, qoru. Ben de sağaltdım. Gedirik. Ya bin değil. Şokolat tapım. Sonra. Ne? Hala bizi bura şokolata göre gönderir de xiyar. Şokolat ne tabanı? Halva tapdım. Anasına şokolat. Kofi var ki paska burada. Hala ite tek kofi var burada gel. Arasında. Şokolat da götürdüm her yerde polkalarda falan. Aa, pöy, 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 Ha. Şu hava karanlıklaşır, geyirək. Onun üstünde de var ha. Gedirik, gedirik. Biraz tez gedirik, ben de çıkmamışım. Hani haradasın, harada? Gedirik misiyanı kurtaraq, oradan da eve qaydaq. Save olunsun, füsü. Ha yox, bura deyil, bura deyil, bura deyil. Gel, ha. Ala xiyar ala şokoladlarını. Oh. Ala bu xiyardır, bu baş xarabdır. Right. İçəri girməliyik kırşadan. Niye? Qutarmadı da. Bu bura bu bunun evinə girməliyik kırşadan. Bildim, niyə qutarmadı ki? Nə sapaq var çünki. But I don't like it. Neither do I.
Məsələ bir səhnədir. Bunun qırşasına düşmək üçün ağaca çıxmaq lazımdır. Ağaca da çıxmır. Sağ ol bir sən. Yox axı, heç yazıb haptana. Nə baş verir hala, bunun evinə girmişəm. Çarmaq olmur? Yox. Sən necə girdin ola bura? Hala setkan sütünlə gəzdim, balans elə eləyə. Ay bilə. Brat, bu anası falan yoxdur burada. Ya da zombi olur. Hala yastıqlardan tikif üstündə mam yazıbdı. Mama xoşbəxt edir. Bildim. Okay. Oh, Mama stopped getting seizures when her head turned into a pumpkin. Biz bundan derman. Thanks, Gazi. Biz bundan derman götürəsiydik. Dermanı da götürdük. Bir daha tik yazır. Bir şey yok. Ama prosto save olup olmamağını bilmirəm bax. Zaa çek. Sağ ol, keyif elə.